Yasamal rayonunda iki avtomobilin iştirakı ilə yol nəqliyyat hadisəsi baş verib. Oxuaz xəbər verir ki, qəza Mətbuat prospektində qeydə alınıb. Vüqar Əmircanov idarə etdiyi Lada Priora markalı avtomobili ilə işıqforun yaşıl ışığında hərəkətdə olarkən yol kəsişməsində işıqforun qırmızı ışığında yoluna davam edən Tofaş markalı nəqliyyat vasitəsi ona çırpılıb. Hadisə zamanı xəsarət alan olmasa da, avtomobillər deformasiyaya uğrayıb. Məlumata görə Tofaş markalı avtomobilin sürücüsünün nəqliyyat vasitəsinə dair sənədləri olmayıb. Əraziyə Yasamal rayon polis idarəsinin və dövlət yol polisi əməkdaşları cəlb edilib. Faktla bağlı araşdırma aparılır.